Orta məktəbin müəllimləri şagirdlərin məktəbin yeməkxanasındakı naharla bağlı fikirlərini verənmək üçün ixtiyarı seçilmiş 100 şagird arasında sorğu keçirdi. Burada bütün şagirdlər göstərilib. Burada 100-dən çoxunun olduğunu təsəvvür edirəm və onlar 100-ü arasında sorğu keçirib. Bu sadəcə nümunədir. Bu gördüyünüz məktəbdəki bütün şagirdlərdir. Ümumi şagirdlərin sayı onların 100-ü arasında sorğu keçirilib. Sorğu keçirilən 100 şagird sadəcə nümunədir. Burda bizdən şagirdlərin ümumi sayını və burdakı nümunəni tapmaq tələb olunur. Gəlin əslində verilən cavabların şərtimizə uyğun gəlib-gəlmədiklərinə baxaq. Həmişəki kimi sizi videonu dayandırmağa və məsələni həll etməyə dəvət edirəm. Deməli, ümumi sayı dünyadakı bütün şagirdlərin sayıdır. Nümunə isə məktəbdəki şagirdlərin sayı. Xeyr, bu doğru deyil. Biz əslində bütün dünyadakı şagirdlərdən verilmiş məktəb haqqında sorğu götürmürük. Biz əslində verilən məktəbdəki şagirdlərin məktəbin yeməkxanasındakı naharla bağlı fikirlərini öyrənmək istəyirik. Deməli, nümunədə onlardan 100-ü var. Odur ki, bu gördüyünüz uyğun olmayacaq. Gəlin üstündən xətt çəkək. Ümumi say verilən məktəbdəki bütün şagirdlərin sayıdır. Nümunə isə verilən məktəbdəki yuxarı sinif şagirdlərinin sayıdır. Deməli, əslində onlar yuxarı sinif şagirdlərini nəzərdə tutmurdular. Onlara sadəcə şagirdlərdən 100 lazımdır. Bu da doğru deyil. Ümid edirəm 3-cü cavab uyğun olar. Ümumi say verilən məktəbdəki bütün şagirdlərin sayıdır. Nümunə isə sorğu keçirilən 100 şagirdin sayıdır. Bəli, bu doğrudur. Biz əslində məktəbdəki bütün şagirdlərin nahar haqqında fikirlərinə öyrənmək istəyirik, amma məktəbin müəllimləri fikirləşir ki, hər kəs arasında sorğu keçirmək o qədər də yaxşı üsul deyil. Bütün şagirdlərin nə düşündüyünü anlamağa çalışırlar. Buna görə də ixtiyari seçilmiş 100 şagirdin fikirlərinə öyrənirlər. Burdakı nümunə əslində sorğuda iştirak edən 100 şagirdin sayıdır.